Ukrayna hərbiçiləri Kiyev vilayətinin ərazisini tamamilə Rusiya işğalçılarından azad ediblər. Ukrayna silahlı qüvvələri İrpin, Buça, Gostomel və digər yaşayış məntəqələrini nəzarətə götürüblər. Bu barədə Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyara xəbər verib. İrpin, Buça, Gostomel və bütün Kiyev bölgəsi işğalçılardan azad edilib. Malyar Facebook səhifəsində bildirib. Qeyd edilir ki, Ukrayna hüquq mühafizə orqanlarının əməkdaşları Buçada təmizləmə əməliyyatına başlayıblar. Təhlükəsizlik qüvvələri və partlayıcı maddələr üzrə ekspertlər Rusiya hərbiçilərinin qoyub getdikləri bütün sürprizləri tapmaq üçün hər yeri yoxlayacaqlar deyə məlumatda bildirilib.